Hər vaxtınız xeyir hörmətli tamaşaçılar, müsahibələr rubrikasının növbəti buraxışı efirdədir. Hər dəfə olduğu kimi bu gün də aktual mövzular ətrafında fikir mübadiləsi aparacağıq. Əvvəlcə qonağımı sizə təqdim etmək istərdim. Qonağım Yeni Azərbaycan Partiyasının icra katibi müavini, dini qurumlarla iş üzrə dövlət komitəsi sədri Mübariz Qurbanlıdır. Mübariz müəllim, xoş gördük sizi. Mübariz müəllim, əvvəla 2019-cu il münasibətə, yeni münasibətə sizi təbrik edirik. Yeni yaradıcı fəaliyyət arzulayırıq sizə. Mübariz müəllim, Prezident İlham Əliyev Dünya Azərbaycanın Həmrəylik Günü və yeni münasibəti ilə Azərbaycan xalqına təbrikində bildirdi ki, Azərbaycan müsəlman aləmində öz rolunu daha da gücləndirib. Siz bunu necə xarakterizə edərdiniz? Mən sizin təbrikinizə görə təşəkkür edirəm. Səs televiziyasına da minnətdaram ki, vaxt ayırıb görüşürsünüz bizimlə. Möhtərəm Prezidentimizin dünya Azərbaycanlılarına o cümlədən yeni ilinə əlaqədar ünvanladığı təbrikində bir çox məqamlara toxunulub. Həmi 2018-ci ildə qazandığımız nailiyyətlər qeyd olunub, eyni zamanda təcavüzkar Ermənistana qarşı apardığımız siyasət, beynəlxalq miqyasda gedən proseslər, eyni zamanda Azərbaycanın həm bölgədə, həm də dünyada mövqeyi məsələləri Prezidentimiz tərəfindən qeyd olunub və müəyyən məsələlər vardır ki, onları da Prezidentimiz orada öz çıxışında bildirib. Bilirsiniz, Azərbaycanın İslam dünyasında, bütövlükdə dünya təşkilatlarında rolu günbəgün artmaqdadır. İslam əməkdaşlıq təşkilatında isə Azərbaycan ən aparıcı ölkələrdən biridir. Bu təsadüfü deyil. Azərbaycan əhalinin sayına və ərazisinə görə böyük dövlət deyil. Lakin Azərbaycanın apardığı siyasət və Azərbaycan rəhbərliyinin gördüyü işlər həm İslam dünyası, həm region üçün o qədər böyükdür ki, Azərbaycanın həmin ərazi və əhali ilə bağlı müqayisə etmək artıq burada yerinə düşmür. Azərbaycan prezidenti özünün siyasi nüfuzuna görə mən hesab edirəm dünyanın ən sayılıb seçilən siyasi rəhbərlərinin sırasındadır və öncül yerlərdən birindədir. O cümlədən İslam Əməkdaşlıq Təşkilatında da Prezidentimiz Cənab İlham Əliyev bu təşkilatda ən aparıcı siyasi rəhbərlərdən biridir və İslam Əməkdaşlıq Təşkilatında Azərbaycan bütün məsələlərdə yaxından iştirak edir. Eyni zamanda bu təşkilatın güclənməsinə, onun fəaliyyətinin genişlənməsinə hər tərəfli dəstək verir. Dəfələrlə Bakı şəhərində İslam Əməkdaşlıq Təşkilatının ayrı-ayrı qurumlarının toplantıları keçirilib və Azərbaycan Prezidenti bu deməli toplantılarda iştirak edib, orada öz tövsiyələrini verib. Eyni zamanda Prezidentimiz bilirsiniz ki, hər il ənənəvi olaraq Ramazanda Bakı şəhərində, Azərbaycanda olan İslam ölkələrinin səfirlərini qəbul edir, onlarla söhbət eləyir və Azərbaycanın apardığı siyasət, o cümlədən İslam ölkələri arasında əlaqələr barədə öz tövsiyələrini, fikirlərini bildirir. Ona görə də Prezidentimizin həmin təbrikində İslam ölkələrində, İslam dünyasında Azərbaycanın rolunu xüsusi qeyd eləməsi məhz həmin siyasəti bir daha ictimaiyyətin diqqətinə çatdırmaq üçündür. İslam Əməkdaşlıq Təşkilatı bugün dünya miqyasında çox böyük yer tutmaqdadır və İslam dünyası ümumiyyətlə dünyada əhəmiyyətli rol oynayır. Dünyanın quru hissəsinin 19%-i İslam ölkələrinin payına düşür. Eyni zamanda dünyada olan neft və qaz ehtiyatları 60-62% İslam coğrafiyasındadır. Bu rəqəmlər onu göstərir ki, İslam coğrafiyası, İslam dünyası çox əhəmiyyətli rol oynayan bir coğrafiyadır və bu İslam coğrafiyasında başlıca məsələlərdən biri İslam həmrəyliyini daha geniş şəkildə təmsil eləmək, onu təmin etməkdir. Bilirsiniz ki, 2017-ci ili möhtərəm Prezidentimiz İslam həmrəyliyi ilə elan etmişdi və İslam oyunları da Azərbaycanda keçirilmişdi və bu İslam həmrəyliyi ilində Prezidentimizin tövsiyəsi ilə Dini Qurumlar İşlə Dövlət Komitəsi və Qafqaz Müsəlmanları İdarəsi xarici ölkələrdə onlarca beynəlxalq konferanslar keçirmişdi. Onun yekunu olaraq
Bakı şəhərində böyük bir toplantı, böyük bir konferans oldu. Prezidentimiz orada çok büyük bir nitk söyledi ve onun nitkinin əks sədası bugün de İslam dünyasında özünü göstermektedir. Ona göre de İslam dünyasında birlik, həmrəylik naminə Prezident İlham Əliyevin apardığı siyaset bütün İslam dünyası tarafından bir mənalı şekilde kabul edilir, təqdir olunur ve bu siyaset bugün de özünü göstermektedir. Marz Bəm, elə toxunduz İslam Əməkdaş Təşkilatının fəaliyyətinə. Ümumiyyətlə, elə Prezident də xüsusilə vurğuladı ki, İslam Əməkdaş Təşkilatı İslam həmrəliyi məsələlərində Azərbaycan apardığı siyasətə çox yüksək qiymət verir. Bu haqda nə demək olar? Bəli, İslam Əməkdaşlıq Təşkilatının mərkəzi ofislərində dəfələrlə görüşlərimiz olub. Eyni zamanda qeyd edim ki, İslam Əməkdaşlıq Təşkilatının mərkəzi ofislərində keçirdiyimiz görüşlərdə aparıcı mərkəzlərdə, həmçinin dini mərkəzlərdə bizim keçirdiyimiz tədbirlərdə İslam həmrəyliyinə Azərbaycanın töhfəsi, xüsusilə Prezidentimiz Cənab İlham Əliyevin verdiyi töhfə burada bir mənalı şəkildə həmişə qeyd edilibdir. İSESCO-nun Mərakeşdə keçirilən tədbirlərində bu dəfələrlə qeyd olunub. O cümlədən bu illərdə bizim Almanya'da keçirdiyimiz böyük bir konferansda İslam ölkələrinin ayrı-ayrı nümayəndələri iştirak edirdilər, İslam təşkilatlarının nümayəndələri iştirak edirdilər. Orada Prezident İlham Əliyevin İslam həmrəyliyinə və İslam həmrəyliyinin əldə olunmasına göstərdiyi diqqət və qayğı bütün çıxışlarda xüsusi qeyd edilmişdir. Və bu Qafqaz Müsəlmanları İdarəsi ilə bizim keçirdiyimiz beynəlxalq tədbirlərdə hər zaman qeyd edilibdir. Bizim həm Tehranda, İstanbulda, Ciddədə və s. yerlərdə keçirdiyimiz tədbirlərdə də Azərbaycanın rolu, o cümlədən Prezident İlham Əliyevin siyasi rəhbər olaraq göstərdiyi, gördüyü işlər burada xüsusi qeyd olunubdur. Bu dəfələrlə söylənilən bir məsələdir və Azərbaycan burada çox böyük töhfələr verir. Aydındır. Artıq 2019-cu ilə qədəm qoymuşuq. Bəs bu ildə komitənin əsas prioritetləri nədən ibarət olacaq? Bizim əlbəttə əsas prioritetlərimiz bütövlükdə müəyyən edilir. Bunu Cənab Prezident bizim qarşımızda bir vəzifə olaraq qoyubdur. Biz birinci növbədə dini sui-istifadə edərək din adı altında fəaliyyət göstərən radikal qrupları həm ideoloji cəhətdən, həm mənəvi cəhətdən, həm siyasi cəhətdən zərərsizləşdirməliyik. Çünki bu din adından istifadə edən radikal qruplar bütövlükdə İslam'a böyük ziyan vururlar. Onların İslam'a vurduğu ziyanı biz bugün yaxın şərqdəki hadisələrdə görürük. Suriyadakı fəlakətdə görürük. İraqdakı böyük dağıntılarda görürük. Əfqanistanda görürük. Ona görə də imkan vermək olmaz ki, İslam adı altında kimlərsə müsəlman ölkələrinin inkişafını ləngitsin. Onların içərisində qarşı durma yaratsın, həmin ölkələrdə ictimai-siyasi sabitliyi pozsun, İslamın içərisində məhzəb, təriqət qarşı durması yaratsın. Buna yol vermək olmaz. Buna yol verməmək üçün isə qabaqlayıcı addımlar atılmalıdır. Biz hesab edirik ki, burada üç əsas istiqamətdə iş getməlidir və bu iş bu istiqamətdə də gedir. Birinci istiqamət, biz hesab edirik ki, dövlət qurumları Azərbaycanda bu yöndə hüquqi müstəvidə işlərini daha geniş şəkildə davam etdirməlidir. Və bu da belədir. Yəni, hüquqi müstəvidə Azərbaycan Konstitusiyasına və dini etiqat azadlığı qanununa istinad edərək, biz din adından istifadə edən dairələri tam şəkildə zərərsizləşdirməliyik. Din adından istifadə edənlər yalnız İslam'a ait deyil. Bu, Xristiyanlıqda da din adından sui-istifadə var. Başqa dinlərdə də bundan sui-istifadə edənlər olur. Harada olmasına asıl olaraq bunu etməliyik. Hüquqi müstəvidə. İkinci, iqtisadi müstəvidə biz mübarizəmizi genişləndirməliyik. Bu, hansı yolla getməlidir və hansı yolla gedir? Bilirsiniz ki, həmin qruplar ki var, din adından sui-istifadə edən qruplar, bunlar müəyyən yerdən maddi dəstək əldə edir və bu maddi dəstək də
müəyyən mənada çikli pullar hesabına həyata keçirilir. Və bu çikli pullarla bu qruplar maliyyələşdirilir və bu maliyyələşmə bəzən bir çox hallarda xarici mərkəzlərdən edilir. Həmin mərkəzlər məqsəd yönlü şəkildə İslam ölkələrində bu qrupları maliyyələşdirir. Bu maliyyələşmə ilə onların silahlandırır, həmin ölkələrdə qarşı durma yaradır və nəticədə həmin ölkələri fəlakətə düçar eləyir. Tam dağıntıya məruz qoyur. Bu aparılan siyasətin görüntüləridir. Ona görə də bu qrupların hər hansı bir formada həmin vəsaitlər vasitəsilə Azərbaycanda da bu tipli dəstələr yaratmasına imkan vermək olmaz. Yəni, həmin iqtisadi yolla, iqtisadi vasitələrlə Azərbaycana vəsait gətirərək, bu vəsaitlə özlərinə burada dayaq dəstələri yaratmaq istəkləri ola bilər. Bunun qarşısını almaq üçün deməli iqtisadi yolla mübarizə getməlidir. İqtisadi yolla mübarizə ondan ibarətdir ki, bu cür vəsaitlərin Azərbaycana gəlişinin qarşı alınmalıdır. Eyni zamanda bu cür vəsaitlər buraya hansısa formada gətirilərək, burada həmin vəsaitlər hesabına nəsə yaradıb, oradan gəlir əldə edib, onu bu cür din adından istifadə edən radikal qruplara yönəldib, onları genişləndirmək cəhdləri ola bilər. Bunun qarşısı alınmalıdır. Deməli, iqtisadi müstəvidə bu iş daimi nəzarətdə olmalıdır. Mən onu da qeyd edim ki, bizim iqtisadi qurumlarımız, maliyyə bank sistemimiz bu məsələlərlə əlaqədar ciddi addımlar atıbdır və bugün Azərbaycana kənardan bu cür vəsaitlər gətirib, onları Azərbaycan əleyhinə yönətmək imkanları sıfıra bərabərdir. O cümlədən hüquqi müstəvidə də bizim hüquq mühafizə orqanlarımız, Dövlət Təhlükəsizliyi Xidməti, Azərbaycan Respublikası Daxili İşlər Nazirliyi, Azərbaycanın prokurorluğu, o cümlədən Ədliyyə Nazirliyimiz, məhkəmə hüquq orqanlarımız, sərhəd qoşunları, gömrük komitəsi və s. bütün bunlar hamısı bir yerdə bu kompleks tədbirlərin həyata keçirilməsində yaxından fəal iştirak edir. Hüquqi müstəvidə bu cür qruplar qanun çərçivəsində qanunu pozduqda zərərsizləşdirilir. Qeyri-qanuni silahlı dəstələrə qoşulanlar olub ki, onlar qayıtdıqda onlara qarşı cinayət işi qaldırılır və s. Bunlar deməli gedir. İqtisadi müstəvi, hüquqi müstəvi, üçüncü qalır ideoloji müstəvi. İdeoloji müstəvidə isə biz müxtəlif filmlər, görüşlər, treyninglər, seminarlar, o cümlədən mediada geniş şəkildə iş aparmaq, televiziyalarda verilişlər təşkil eləmək, bu vasitələrlə həmin din adı altında fəaliyyət göstərən qrupların zərərli dinə, İslam'a, bütövlükdə başqa dinlərdən varsa onlara qarşı olduğunu, onları təhrif etdiyini çatdırmalıyıq. Bunun üçün mütəxəssislər, ilahiyyətçilər bizim tərəfimizdən deməli səfərbər olunubdur. Onlar görüşlərə gedirlər, iştirak edirlər. Dini komitə jurnal nəşr eləyir, qəzet nəşr eləyir. Dini komitənin xüsusi saytı var bundan bağlı. Mənəvi dəyərlər fondu, prezidentimiz tərəfindən yaradılmış fond bununla əlaqədar xüsusi sayt yaradıbdır, görüşlər keçirilir. Qeyd edim ki, Səs İnformasiya Agentliyi bu görüşlərdə yaxından fəal iştirak eləyir və həmin görüşlərin işıqlandırılmasında sizin İnformasiya Agentliyinin rolunu xüsusi qeyd eləmək istəyirəm və hesab edirəm ki, bu istiqamətdə bizim işimizə çox böyük dəstək verirsiniz. O cümlədən digər media qurumları da burada yaxından fəal iştirak edir. Biz son vaxtlarda bu məsələlərlə əlaqədar bir sıra sənədli filmlər çəkib dini komitənin sifarişi ilə. Bunlar fitnə filmidir, şəhadət filmidir. Gələcəyə doğru gəncliklə əlaqədar üfüqdə gələcək deməli sənədli filmidir. O cümlədən cəmiyyətdə vəhdəti təbliğ edən vəhdət bizim sərvətimizdir sənədli filmi. Bu günlərdə indi onu bir daha yeni bir prezentasiyamız olacaq.
bu xurafat əleyhinə bir Oxu adlı sənədli filmi çəkilib yayılır, yayılacaqdır. Eyni zamanda erməni vandalizmini ifşa edən vandalizm adlı filmimiz, erməni vandalizm adlı sənədli film çəkilibdir. Həmçinin televiziyalarda verilişlər var. Space kanalı ilə inan verilişi yayılır. İctimai televiziya, din və cəmiyyət verilişi hər cümə günü efirə gedir. Çoxlu sayda görüşlər var, kitablar nəşr olunur. Əlbəttə bunlar hamısı həmin zərərli qrupların internet üzərindən və yaxud da qaçaq yolla yayılan mətbuatlarında, kitablarında tərqin eləmək istədikləri fikirlərin zərərli olduğunu cəmiyyətə çatdırmaqdır. Bunlar da ideoloji sahədə olan məsələlərdir. Biz ideoloji sahədə bir çox qurumlarla sıx əməkdaşlıq edirik, qeyri-hükumət təşkilatları ilə böyük layihələri birgə hərəkət edirik, Gənclər Fondu ilə, Gənclər Nazirliyi ilə, o cümlədən Ailə, Qadın, Uşaq Problemləri Dövlət Komitəsi ilə, bizim hüquq mühafizə orqanları ilə birgə tədbirlər planımız var, Təhsil Nazirliyi ilə çox sıx əməkdaşlıq edir dini komitə. Yəni, o cümlədən Prezident Administrasiyasında bununla bağlı müvafiq şöbə burada çox böyük işlər görür. Qeyd eləmək istəyirəm ki, yerli icra hakimiyyətlərində dini məsələlər üzrə xüsusi deməli, şöbə müdürünün mavili səviyyəsində deməli, vəzifələr təhsil olunubdur. Bizim 15 regional şöbələrimiz var, bölgə şöbələrimiz. Bütün bunlar birlikdə cəmiyyətin hamısının iştirakı olur. Media da burada yaxından fəal iştirak edir. Məqsəd din amilindən istifadə edərək ölkəmizə hansısa ziyan vurmaq istəyənlərin qarşısını almaqdır. Dini siyasiləşdirməyə imkan verməməkdir. Aydındır. Marzəm, siz də elə mütəmadi izləyirsiniz sosial şəbəkələrdə, eləcə də mətbuatda. Yəni, Azərbaycanın dünyada qazandığı imicinə, nüfuzuna qarşı, yəni buna kölgə salmağa istəyən qüvvələr var və həmin qüvvələrdə antimilli kampaniyalarını davam etdirirlər. Sizcə onların bu pesimist əməllərinə nə ad vermək olar? Əvvəla mən qeyd edim ki, harada olmasından asılı olmayaraq, heç bir dairə, heç bir qrup Azərbaycanın beynəlxalq miqyasdakı imicinə xələl gətirə bilməz və bu cür cəhdlər beşiyindəcə məhvə məhkumdur. Nə üçün gətirə bilməz? Çünki Azərbaycan möhkəm təməllər üzərində durur. Bu, Ulu Öndər Heydər Əliyevin müəyyən etdiyi dövlətçilik prinsipləridir. Bu, Azərbaycançılıq ideologiyasıdır. Bu, bütün dünyada olan 50 milyondan çox Azərbaycanlını birləşdirən bir ideyadır. Harada olmasından asılı olmayaraq, damarlarında Azərbaycanlı qan axan hər bir nəfər Azərbaycan naminə öz töhfəsini verməlidir. Azərbaycanın inkişafı, tərəqqisi naminə. Harada olmasından asılı olmayaraq, hər bir Azərbaycanlı Azərbaycana təcavüz edən erməni işğalçılarını ifşa etmək üçün çalışmalıdır. Bunun üçün əlindən gələni etməlidir. Özünün maddi, mənəvi, fiziki imkanlarından istifadə edərək bu işdə həmrəlik nümayiş etdirməlidir. Və bu bizim ümummilli vəzifəmizdir. Azərbaycan demokratik ölkədir. Azərbaycanda siyasi hakimiyyəti seçki müəyyənləşdirir. Azərbaycanda hakimiyyətin mənbəyi xalqdır. Və hansısa siyasi qrup, siyasi partiya, siyasi dairə, siyasətlə məşğul olan fərd özünü təsdiq eləmək istəyirsə, seçkilərdə onun üçün hər cür meydan vardır. Azərbaycanda bugün müxalifət partiyaları fəaliyyət göstərir, parlamentdə təmsil olunur. Və bu qruplar, bu dairələr hansılar ki, siyasətlə məşğul olurlar, onlar üçün hər hansı bir məhdudiyyət yoxdur və istədikləri fəaliyyətini də media üzərindən də göstərir, siyasi deməli, seçki sistemimizə uyğun olaraq burada da iştirak edir və s. Ona görə Azərbaycanın marağı bizim hamımızdan üstə duran bir maraqdır. Hegelin bir gözəl fikri var idi, deyir, üç maraq var. Şəxsi maraq, fərdi yəni maraq, qrup marağı, qrup marağının içərisində təbii ki, partiya və s. maraqları da gedər. Məsələn, qrup marağı, siz jurnalistlərin jurnalisti həmrəyliyi marağı. Bir də ümumilli möhtəzdə gedir, ümumdövlət marağı. Bu ümumdövlət marağı hər şeydən ucadır. Bizim fərdi və qrup maraqlarımız ümumdövlət marağı ilə uzlaşmadıqda biz artıq
o maraqlarımızdan imtina etməyə bacarmalıyıq. Bizim fərdi marağımız bizim ümummilli marağımıza zidd olmamalıdır. Bizim fərdi marağımız ümummilli maraqla uzlaşmalı və onu tamamlamalıdır. Ümummilli marağımız da fərdi maraqların məcmusidir, daşıyıcısıdır. Yəni bizim hər bir fərdi və qrup maraqlarımız ümummilli maraqlarımızda təcəssüm edir. Bizim ümummilli marağımız nədir? Cənab Prezidentimiz Yeni il təbrikində qeyd elədi. Bildirdi ki, bizim ən böyük marağımız güclü Azərbaycan, daha güclü Azərbaycan. Cənab Prezident dəfələrlə qeyd edir ki, biz daha yüksək inkişaf edən ölkələr sırasına gedib çıxmalıyıq. Azərbaycan elə etməlidir ki, o böyük 20-lərin sırasına gəlib çıxmalıdır. Hədəflər budur. Hədəflər budur ki, Azərbaycan birinci, əlbəttə ən birinci işğal olmuş torpaqları azad edib, həmin ərazi üzərində suverenliyimizi bərpa etməyimizdir. Bu, siyasətimizin əsas istiqamətlərindən biridir. İkinci marağımız güclü, zəngin Azərbaycan. Burada da çox böyük uğur əldə eləmişik. Azərbaycan bugün özünü təsdiq etmiş, regionda, bölgədə müstəqil siyasət aparan güclü bir dövlət kimi tanınmaqdadır. Eyni zamanda bizim marağımız Azərbaycan xalqının rifahıdır. Azərbaycan xalqının rifahı istiqamətində də dövlətimiz siyasət aparır. Azərbaycan konstitusiyasında da təsbit olunub ki, Azərbaycan sosial dövlətdir. Və prezidentin də siyasətində sosial siyasət önəmli yerlərdən birini tutur. Azərbaycanın müdafiə qabiliyyətidir, iqtisadi təhlükəsizliyidir, ərzaq təhlükəsizliyi, müxtəlif təhlükəsizlik konsepsiyaları var ki, bunlar da ümummilli maraqlarımızı qoruyur. İndi baxaq görək, bizim bu ümummilli maraqlarımıza uyğun olaraq bu qruplar hərəkət edirmi? Etmir. Onlar bizim ümummilli maraqlarımızı tapdalayır. Ümummilli maraqlarımızla bərabər Azərbaycan xalqına xas olmayan fəaliyyətlə məşğul olur. Azərbaycan xalqının adət-ənənələrinə əsrlərdən bəri süzülüb gələn dəyərlərimizə onlar yad hərəkət edir, onu tapdalayır və internetin verdiyi imkanlardan istifadə edərək internet üzərindən ya anonim və ya açıq şəkildə fikirlər səsləndirərək Azərbaycanın inkişafına xələl gətirməyə, onu kölgə salmağa cəhd edirlər. Və monitorinqlər aparılarkən nə ortaya çıxır? Monitorinq aparılarkən məlum olur ki, bu internet üzərindən o yalan böhtan püskürənlər, onlar Azərbaycanda uğursuzluğa düçar olmuş. Fərdi həyatında uğursuzluğa düçar olmuş. Siyasi həyatında uğursuzluğa düçar olmuş. Və ya jurnalist isə jurnalist kimi uğursuz olan bir adam hansı yollasa, hansı bir ölkəyə sığınaraq oradan Azərbaycana qarşı yalan püskürür. Və bu adamlar bu yalanlarının güya Azərbaycanda ictimai rəyə təsir edəcəyini düşünür. Amma yanılırlar. Nəyə görə yanılırlar? Monitoring nəyə göstərir? Göstərir ki, bunlara dinləyənlər, bunlarla təmas quranlar elə eyni adamlardır. Onlar özü çalıb, özü oynayan adamlara bənziyir. Öz qazanında qaynayır. Və onlar, onların izləyicilərinin sayına baxaraq bəzən düşünürlər ki, güya bunlara qulaq asanlar çoxdur. 10 milyon əhalisi olan ölkə üçün onlara qulaq asanların və ya dinləyənlərin, onlarla təmas quranların sayı o qədər aşağıdır. Sıfır tamdan gedir burada. Sıfır tam səviyyəsindədir. Sıfır tam neçə ola bilər bu? Bu isə Azərbaycanın ictimai siyasi həyatına, mənəvi həyatına, Azərbaycanda xalqın seçiminə təsir göstərə bilməz. Çünki bunların öz qazanında qaynayanların püskürdüyü yalanları bir özləri eşidir, bir özləri deyir. Və eyni zamanda onlar əxlaqdan zidd hərəkətlərə yol verir. Əxlaqa zidd olmayan, efirə zidd olan hərəkətlərə yol verir. Və bu da ondan irəli gəlir ki, biz qlobal bir dünyada yaşayırıq. Azərbaycan internet azad olan ölkədir, mətbuat azad olan ölkədir. Azərbaycan heç bir məhdudiyyət qoymayıbdır. Amma bundan sui-istifadə edirlər. Və bundan sui-istifadə edirlər. Hətta o dərəcəyə çatır ki,
Hatta bunların bazılarını hemen o Facebook'tu, diğer YouTube kanallarının merkezleri, onların o yalan püskürmelerini, onların söğüş püskürmelerini görerek onları bağlayır, dayandırır. Görün onlar ne seviyededirler ki. Bunlar bilirsiniz necədir? Biz Azerbaycan'da bir ifade var. Ağzının sözünü bilmeyenler, adamlar var burada. Ağzının sözünü bilmeyenler. Ve bunlar eyni zamanda hiçbir məsuliyyəti olmayan adamlardır. İnsanın məsuliyyəti olmalıdır. Siyasi məsuliyyəti, mənəvi məsuliyyəti, dini baxımdan olan əgər şeydirsə, bir ilahi qarşısında məsuliyyəti olmalıdır. Bunlar hiçbir məsuliyyəti olmayan, yalnız yalan püskürmək, dedikodu yaratmaq, söyüş söyməklə hansısa, haradasa özlərini göstərmək istəyən adamlardır ki, bu adamlar başlangıçtan iflasa uğrayıblar. Və bunlar mənəvi böhran keçirən adamlardır. Bu adamlar internetə bəzən, mən belə bir fikrin tərəfdarıyam, internet Ələddinin çırağına bənziyir. Ələddinin çırağından cin çıxır, nə qədər ki Ələddinin tabeliyində idi cin, xeyrxah işlərə yönəldirdi onu Ələddin. Amma nə qədər ki deməli zərərli adamların, nə bilim pis niyyətli adamların əlinə keçəndə cin özü də onlara haz qalır qulaq asmasın və onlar bunu zərərli şey yönəldir. Yəni bu internet informasiya məkanında artıq elə səviyyədədir ki zərərli düşünən, pis niyyətli, nə bilim, məkirli adamlar burada məkirli fikirlərini yayar, xoş niyyətli adamlar xoş fikirlərini yayar. Ona görə internet bir güzgüdür. O güzgüdə pis niyyətliləri də görürsən, xoş niyyətliləri də görürsən. Milli marağını ifadə edən də görürsən, başqaları üçün, deməli, 5-ci kolon rolunu oynayan başqaları üçün, nə bilim, alət rolunu oynayanları da görürsən. Bu alət rolunda çıxış edənlər milli heysiyyatını itirmiş, milli maraqlardan uzaq olan adamlardır. Və bu milli marağını itirmiş adamın da kimlər tərəfindənsə istifadəsinin bir müddəti olacaqdır. Sonra onlar heç kimə lazım olmayacaq və sonraki peşmansılıqda fayda verməyəcək. Ona görə də internet üzərindən anti-milli kampaniyada iştirak edənlər bu məsələlərdə düşünərək özləri də fikirləşmədilər. Kimə qarşı mübarizə aparırsınız? Vətənə qarşı mı? Millətə qarşı mı? Milli əxlaqa qarşı mı? Əgər siz bunlara qarşı mübarizə aparırsınız, onda siz kimsiniz? Siz əgər siyasi mübarizə aparsa, ölkəmizdə siyasi mübarizə meydanı açıqdır. Siz prezidentimizin siyasətinlə əlaqədar tənqidi fikirlər söylürsə, tənqidi fikirlərinizə heç kim irad tutmur. Bugün də Milli Məclisdə də hökumətin siyasətini tənqid edənlər var, mediada da bunu tənqid edənlər var. Elə sizin mətbuatınızın özündə də ölkədə bu və digər çatışmazlıqlarla əlaqədar tənqidi yazılar, yazan jurnalistlər var. Tənqid azadlığı ayrıdır, amma təhqir azadlığı yoxdur. Mark Twain vaxtı ilə bir gözəl söz deyirdi 19-cu əsr Amerikası üçün. Deyir ki, biz mətbuat azadlığı əldə etdik, amma indi biz Amerikada azad mətbuatdan azad insanları müdafiə etmək mexanizmini işləməliyik. Azad insanları müdafiə etməyi düşünməliyik. Mətbuat azadlığı heç də həmin azadlığın, azad insanların heysiyyətinə, əmlakına, mülkiyyətinə, şəxsiyyətinə toxunmaq, onun ailəsinə toxunmaq səlahiyyəti vermir. Mətbuat azadlığının sərhəddi var, azadlığın sərhəddi var. Azadlığın sərhəddi başqasının azadlığının başladığı yerdə bitir. Bunu o adamlar anlamırlarsa, onların internetdəki söylədikləri fikirlər internetdə nağıl danışanların səviyyəsində olan bir şeydir ki, ona da heç kim fikir vermir və verməyəcəkdir. Azərbaycan cəmiyyəti isə bu cür yalan palanlara hər zaman öz mövqeyini bildirir, hər seçkidə bildirib, hər fəaliyyətində bildirib və bəzən onlar deyir, Azərbaycan xalqı kütləvi çıxışlar eləmir, nə bilim, aksiyalara qatılmır. Sizin aksiyalarınız azad şəkildə ifadə olmaq imkanı yaradır. Qatılmırlarsa, deməli, tərəfdarları deyil. Azərbaycan xalqı müxtəlif bayramlarında, tədbirlərində 10 minlərlə, 100 minlərlə bir araya gəlir və bugün Azərbaycan xalqı dövlətin yanındadır, prezidentin yanındadır, xalqla
hakimiyyətin vəhdəti var və bu siyasət də gözlə görünür. Ətraflı məlumat verdiniz, çox doğrudur. Son olaraq, Mübariz müəllim, bu ilin yanvar-novembrində Səs qəzetinin yaranmasının 28 illik yubileyi qeyd olunacaq. Qəzetin fəaliyyəti, qazandığı nailiyyətləri barədə ürək sözlərinizi almaq istəyərdik. Mən Səs qəzetinin kollektivini səmim qəlbdən təbrik edirəm. Səs qəzetinin əsası Ulu Öndərin tövsiyəsi ilə qoyulubdur. Əlincə cəmiyyətinin təsis etdiyi qəzetdir. Və bu qəzetin təsis olunmasında Ulu Öndərin və Əlincə cəmiyyətində çalışanların deməli, böyük əməyi vardır və bu Ulu Öndərin siyasətinin o dövrdə onun çıxışlarının yayılmasında Səs qəzeti müstəsna rol oynayıbdır və Səs qəzetinin ilk baş redaktoru Ağabəy Əskərov olubdur, bizim dostumuz. Mən onu təbrik edirəm. Eyni zamanda Səs qəzetinin təsisinə imzanı Siyavuş Novruzov atıb. Mən onu da təbrik edirəm. Eyni zamanda bugün Səs qəzetini idarə edən və çox uğurla idarə edən dostumuz Bəhruz Quliyevi təbrik edirəm. O Səs Media Holdinginin başında dayanır. İndi Səs qəzeti 90-cı illərin Səs qəzeti 4 səhifəli, sonra 16 səhifədə çıxan vaxt olub. Çox sayda da çıxıb, müxtəlif variantlarda çap olunub. Bugün böyük bir media holdingə çevrilibdir ki, onun televiziyası var, onun qəzeti var, onun müxtəlif deməli, informasiya yayma imkanları var. Milyonlarla sizin ölkə daxili və xaricdə izləyiciləriniz var. Böyük kollektiv var, bu kollektivin veteranları var. Veteran Rəfiqə xanımdır, Valehdir. Bunlar veteranlardır. Orada gənc jurnalistlər də var. Hər birini adını çəkə bilərik. Yeni nəslin nümayəndələrinin adını çəkə bilərik. Səs qəzeti, mən deyərdim ki, mətbuat media sistemində varisliyi qoruyan mətbuat orqanlarına biridir. Ona görə də mən Səs qəzetinin kollektivini səmimi qəlbdən təbrik edirəm. Onlara uğurlar arzulayıram. Prezidentimizin həyata keçirdiyi siyasətin təbliği, təşviqi və insanlara çatdırılmasında göstərdiyiniz əməyə, şücayətə görə sizə böyük təşəkkür düşür və hesab edirəm ki, siz bu yolda söz sahibi olan mətbuat orqanlarından birisiniz. Sizə yeni-yeni uğurlar arzulayıram. Təşəkkür edirəm, Mübariz müəllim. Dəvətimizi qəbul etdiniz. Suallarımız ətrafında geniş fikrim var, apardığınızı minnətdarıq sizə. Xatırladım ki, müsabiqə rubrikasının bugünkü qonağı Yeni Azərbaycan Partiyasının icra katibi müavini, dini qurumlarla 304 komitəsinin sədri Mübariz Qurbanlı idi. Sağ olun, salamat qalın. Sağ olun.